çok büyük çətinliyimiz var idi. İstirmək, qızıqmaq üçün heç bir ancaq odun beşlərindən istifadə edirdik. Bu da indiki şəraitdə, indiki vəziyyətdə uşaqlarımızın yaxşı təhsil almağına çoxdur maneçilik edirdi. İndi hal-hazırda bizim kəndimizdə böyük bir məktəb binası tikilib, analoq olmayan məktəb binasıdır, gözəl binadır. Ağcabədi rayonunda şəhid Müşfiq Uluxanovun adını daşıyan Sarıcalı kənd tam orta məktəbinin əvvəlki binası 1936-cı ildə tikilmişdi. Uzun illər istismar olunduğu üçün yararsız idi. Buna görə də ötən ilin əvvəlindən kənddə müasir tədbirə cavab verən məktəb binası inşa edildi. Yeni məktəb binası 1 hektar ərazidə tikilib, 2 mərtəbəli və 5 korpusludur. Məktəb 16 sinifdən kimya, fizika, biologiya laboratoriyası, akt zalı, idman zalı, dayanaqlı enerji mənbəyi var, transformator quraşdırılmışdır və eyni zamanda generatorla təchiz olunub. Əgər sənaye işığı olmazsa, generator avtomatik olaraq işə düşür və məktəbin elektrik təchizatını həyata keçirdir. Bundan əlavə yeni təhsil ocağında hərbi hazırlıq, informatika, oğlanlar və qızlar üçün əmək təlimi otaqları, həmçinin tibb otağı da var. 208 yerlik akt zalı, 120 yerlik yeməkxana və idman zalı da istifadəyə verilib. Yeni bina müasir istilik sistemi ilə də təchiz olunub. Bunun üçün məktəbdə müxtəlif ölçülü 151 ədəd bu cür istilik radiatorları quraşdırılıb. Həyətdə isə qazanxana inşa olunub. Bu da soyuq havalarda məktəbin fasiləsiz istiliklə təmin olunmasına şərait yaradır. Tədris ocağının həyətində mini stadion da tikilib. Bunlardan əlavə, ərazidə yardımcı tikililər inşa edilib. Bir ədəd arteziyan quyusu da istifadəyə verilib. Bu cür müasir məktəb binaları işğaldan azad edilən ərazilərdə də tikiləcək. Bəli, planda var. Bu, ümumi bərpa olmuş ərazilərin bərpa planına uyğun aparılacaqdır. Yəni, yalnız təhsil məsələləri deyil, digər məsələlə yanaşı. Və bildiyiniz kimi, Şuşada bir növrəli məktəbin ikincisi, yenidən bərpası, digər orta məktəblərin ikincisi planlaşdırılır. Qeyd edək ki, hazırda məktəbin 312 şagirdi və 31 müəllimi var. Məktəb binası hazır olana qədər ibtidai siniflərin 130 şagirdi Ağdam rayonunun 22 saylı ümumi köçkün əsas məktəbində. Yuxarı sinif şagirdləri isə Ağcabədi rayonunun Taynaq kənd tam orta məktəbində ikinci növbədə təhsillərini davam etdiriblər. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Samir Oruc, AzTV Xəbər.